Orqanizm stres altında olanda qana adrenalin, noradrenalin və kortizol hormonları ifraz edilir. Bu da insanın immun sisteminin zəifləməsinə, həmçinin dəri qıcıqlanmasına, üz rənginin solğun görünməsinə, hətta üz qırışlarının yaranmasına səbəb olur. Stresin dəriyə təsiri ilə bağlı Səhiyyə televiziyasının xüsusi buraxılışının qonağı Azərbaycan Dermatovenerologiya Assosiasiyasının sədri, tibb elmləri doktoru professor Sənan Kərimov danışıb. Dəriyə təsiri çox nöqtələri var. Birinci sözsüz ki, bu sinir sistemidir. Sinir sistemi de bizim damar sistemimizi regulyasiya edir ve qidalanmaq pozdur. Kiçik kapilar damarların faaliyeti çətinləşir, qidalanmaq pozdur. Stres təsir edir bizim immun sistemimizə və immunoloji reaksiyalarımız bizim çaşırlar, başqa cür gedirlər. O da gətirib çıxardır bir çox xəstəliklərə. Stres təsir edir bizim biokimyavi mübadiləmizə, yəni metabolik sindroma gətirib çıxardı. Çünki stresli insanlar adətən qidalanmağın pozurlar, onlarda çox tez zamanda metabolik sindrom inkişaf edir. Və metabolik sindrom bilirsiniz ki, ora həm şəkərli diabet, həm ürək-damar xəstəlikləri, aterosklerotik proses də daxildir. Və bu fonda dəri də buna cavab verir və dəridə də müəyyən xəstəliklər başlayır inkişaf eləməyə. Hətta dəridə metabolik sindromla əlaqəsi olmayan xəstəliklərin gedişatı ağırlaşır. Bizim müalicəmiz çətinləşir. Sənan Kərimov qeyd edib ki, dermatoloq təhsili almayanlar kosmetoloq kimi çalışır. Bu da yanlış əməliyyatların icrasına gətirir. Nəticədə insanların sağlamlığında ciddi problemlər yaranır. Və Azərbaycanda Səhiyyə Nazirinin əmri ilə kosmetoloq, dermatoloq işləyə bilər. Yəni, kosmetoloq ixtisası yoxdur, vəzifə var. Dermatoloq ixtisası var və qanuna görə, əmrə görə kosmetoloq vəzifəsində dermatoloq işləyə bilər. Və çox burada sözsüz ki, nətər deyim, çətin məqamlar var. İnsanlar 10 ildə, 15 ildə işləyirlər, indi bunlara demək ki, işləməyin. Ona görə bugün mən qeyd eləmək istəyirəm ki, bir neçə aydır, bir 7-8 aydır ki, Azərbaycanda Azərbaycan Estetik Təbabət Assosiasiyası yaradılıb və bu assosiasiya bizim də cəmiyyətlə çox assosiasiya ilə sıx əlaqədarıq və məhz bu məsələlərdə artıq qayda qanunu yerinə yetirmək məqsədimiz var ki, gələcək nəsil bu problemlə çalışmasın. Bu sahədə heç bir tibbi biliyi olmayanların işləməyi doğru deyil deyə dermatoloq fikrini tamamlayıb.